Salam hörmətli izləyicilər, bugün balıq bazarına gəlmişik, sizlər üçün çəkilişlər edirik. Sizlər də bizlərə dəstək üçün videonu bəyənərək, hələ də kanalımıza abunə olmayanlar var da abunə olsunlar. Yəni göstərişlərimiz həddindən artıq aşağıdır. Balıq videosunda çəkməməyimizin səbəbi olub ki, az izlənirdi. Bəzi qardaşlar var, yəni onların xətrinə dəyə bilmədik, çəkilişlərə davam edirik. Videonun sona qədər izləyin, yəni bütün demoqlarçı balıqları çəkmişik. İstəyənlər də nömrələri ilə əlaqə saxlayarlar. Sağ olun, keçir sizlər üçün qiymətləri soruşur. Çoxdandır şəhərlər bölmələrində yazırdı ki, balıq bazarı niyə çəkmirsən? Balıq bazarına baxış həddin artıq az idi. Onun üçün yenə xətrin qıra bilməyəcəkləm insanlar var idi. Onların istəyi üzrünə yenə gəlirəm. Əgər video baxış olsa, əlbəttə ki, gəlib çəkərik, paylaşarıq. Yenə qardaşın yanından Elxan qardaşın yanından başladıq çəkməyə. Balıq yemlərindən başlayırıq ki, sizlər üçün qiymətləri soruşaq. Elxan, bunlarda açıqlanma var orada da. Çəkinə olanlardır. Sonra belə stəkanlar olanlardır. Hər balığın özünə uyğun yemləri var. Qiymət neçədir bu stəkanlar? Qiymətlər var. Almaniyanın var, Türkiyənin var. Məsələn, Almaniyalar 1 manat, Türkiyələr 1 manatdan başlayır, 3 manata kimi. Almaniyalar 3 manatdan başlayır. Alman yemləri 5 manat, 6 manat, lap böyük stəkanlar 10 manata, 12 manata var. Balıqların öz yemləri, hansı balığa uyğundur o yemləri verilir. Bitki kimi olan var, məsəl üçün iç parazitini təmizləyən var, məsəl üçün qırmızı yem var böyüməsi üçün, rubin var məsəl üçün rəngi üçün, parlaqlaşdırmaq üçün. Əgər sizdən yem alanda bəli, balığın mütləq adını desinlər ki, siz bəli, ona uyğun yönləndirin. Bəli, bəli. Məsələn, ən çox satılan deyək ki, budur. Bunu hər balığa demək olar ki, verirlər. Bəli, bəli, standart yemdir. Bəlkə də elə bəli, balıq var ki, heç bundan verməsən daha yaxşı olar. Elə deyirlər, elə bu yaxşı. Standart yemdir, bütün balıqları verir, amma çox da kömək olmaz, çünki suyu bulandıra bilər. Olsun. Bəli. Desəs hansı balığı saxlayırsınız, Elxan sizə balığın yana növünü desinlər, ona uyğun yemini verir. Daha yaxşı köməkliyi eləyə bilər də. Bəli, bəli, çox gözəl. Bu nömrə dedi 055 644 67 51 Elxan. Ünvandakı Qaraqarayevdə və bir də təbii ki bu bazarda, bir də Razində. Bazar olsun qardaş. Çox sağ olun, təşəkkür edirəm. Əkrəm qardaşın yanındayıq. Qardaş, bunların qiymətlərindir, adlarındır əsas. Aleyküm. Aleyküm əsələ. Hoş gəlməsiniz. Sağ ol. Deməli, miçinozlardır bunlar. Rubinlər də var, qaralar da var. Deməli, rubinlər 4 manatdır, qaralar 5 manatdır. Sonra, deməli, qırmızı papaq arandalardır bunlar. Hə, onların cütü 30 manatdır. Cütü 30 manatdır. Hə. O qaralar teleskoplardır. Bunlar. Hə, onların biri 8 manatdır. 8 manatdır. Bunlar da ternetsiyadır. Ternetsiya. Hə, ədədlə qiymətləri 1 manatdır. Belə çox alanda? Çox alanda baxır da, əşdədə ola bilər, 70-ə. Bu rayonda olan düşənlər deyə bizə 100 dənə, 200 dənə. Hə, problem yoxdur. Əşdədə də ola bilər, 70-ə danışmaqdan asılıdır. O bir də ölçüdən asadır. Əlbəttə ki, əlbəttə. Bunlar? Onlar da miçinozlardır. Onlar da ki, qiymətləri manat yarımdır. Boyuna görə? Bəli, ölçüyə görə qiymət dəyişir. Bunlar? Bunlar barbuslardır. Hə, sadə sumatranskalar da var, yaşıllar qulolardır. Onlar da 1 manatdır. 1 manat. Burası da? Onlar da şüşə təmizləyən deyirlər, antitruslardır. Onlar da tül quyruqlar 5 manatdır, sadələr 4 manatdır. 4 manat. Deməli, qardaşım. Bunlar? Medmiş 313 313 00 81 00 81 Ünvan aradı. Əhmədli Nargilə kafesinin arxası. Bazar olsun dedi. Sağ ol, təşəkkür edirəm. Bunları da deyək. Deməli qardaş, onlar demasoni balıqlarıdır, Malaviya gölünün balıqlarıdır. Onlar skeletdilər. Onlar 5 manatlı bir dənəsi. Bunlar şterbalardır, kalidoruslardır. Onların biri 3 manatdır. Bunlar krapçatlardır, kalidoruslar. Olan biri 1 manatdır. Bunlar pandalardır. Bunlar pandadır. Hə, onların biri 3 manatdır. Bir dənə tün. Bəli. Bunlar Venezuela blacklardır. Tün şokolad rəngində onlar. Bunlar da 3 manatdır. Bunlar da ilbizlərdir. Karışdımı, mebilin ilbiz deyirlər. Onlar da 1 manatdır. Sağ olasın. Allah çox. Dəyməz, dəyməz qardaş, dəyməz. O qırmızı neondur. Qırmızı neon. 3 manat. Çox gözəldirlər amma. Böyükləri 5 manat. O ulduzlu antitrusdur. Biri 10 manat. Bir dənəsi 10 manata. L181-dir nömrəsi. L181. Ha, bunlar nömrə ilədir də. Bəli, bəli. Ola baladı 2 ay yarımlı. 2 ay yarımlı. Böyükləri olur 13-14. Birin 10 manat dediniz ha? Bəli. 10 manat. Bunlar
Polar, kırmızı ternet. Kırmızı ternetçiler. Bu bizler? Kıymeti 5 manat. Kıymeti 5 manat. Bu köy yaşıl kubbidir. Kubbiler. Kıymeti 5 manat. 5 manat. Bu full red, kırmızı kubbidir. Plan çıtı 15 manat. Kan nömrü verebilirsiniz bunlar için. İsteyenler... Ben polarda varım, beni tanıyırlar. İsteyenler cihazınlar pazara da, böyle diye. Pazara yok, gruplarda koymuşum. Gruplarda varsınız, ha yap. Pazara da gelebilirler de. Burada olursunuz, her pazar burada olur daha. Sağ ol daha, çok sağ ol. Böyle balıklar da var. Bu da yemleri de onların, canlı yemdiler. Burada bile vardı, yedim olarca hamısı eynidir diye. Ha kıymetler diye soruşmuram. Bak şimdi... Fet dalağı göstereyim size. Fil kulaklı. Fil kulaklı. Çok yakışıdır. Eladır bu. Bu farklıdır diğerlerine. Bu ikinci de farklıdır biraz. Bu da farklıdır. Bunların kıymetleri 12 manattır. Bak burada olan balıklar adlarını tam bilmesek de kıymeti 6 manattır. Kırmızı papaklar. Kırmızı papaklardır. Bunlar nedir? Vagyon suralı da teleskop panda. Teleskop pandadır. Bunlar da kırmızı papağın böyükleridir. Bak göstereyim. Onun balık havası. Balık havası yalları onsuz hamısının adını ezber bilirlər. Kıymetler de bak yukarıdadır. 10 manat, 12 manat. Bunlar ne cedilir bile? Bunlar termogenistir. Termogenist. Sakallar da var bunların. Nasıl? Aşağıda bir... İlan balığı. Bunlar neçədir qiymətləri? 5-ə budur, termogenist. 5 manat. 8 manat. Yani nadir tapılanlardandır da bunlar. Pazar olsun kardeş. Sağ ol. Çok sağ ol. Sağ ol. Yani bu kadar, sadece soruşmuram, seçeceğim böyle, bakın sizde. İlgisler var burada. Bitçiler var burada, onu göreyim. Tabii bitçilerdi. Tıspağalar da var. Tıspağalar neçədir belə? 5 manat. 5 manata tıspağalar. Bunlar nə gedir belə? Kırmızılar deyirsən də? Burada vardır. Vardır. Çatörü. Burada da vardır. Bak burada çöldə də balıqlar üçün. Bunlar hamısı balıqlara aiddir. Metral qurut da var. Qumlar da var. O bəzəkli daşlar belə deyək. Nə görürsən hamısı bir madəndir. Bunlar belə deyək, hə kilosu bir əlliyədir. Hə, nə görürsən kilosun bir əlliyədir. Daşlar, baba kilocalı. Arif, bunlar sən bizə izah elə də nə işə yarayır, bu, nə funksiya daşıyır. Bu, dekorasiya tiplidir də, məsəlsiniz. Yaşı, qara rəng var, yaşı var, göy var, qırmızı var. Bunlar sadəcə rəng olaraq da, gözəllik olaraq da. Bəli, bəli. Balığa xeyri nə olur bəs bunu? Balığa xeyri əsasən... Biraz təbii olur da, yerində deyək. Onlar hamısı əslində təbiidir, məsəlsin. Məsələn, belə quruntlarımız var, neytral quruntlar, bitki əkmək üçün. Keramzitimiz də var, həm bitkilərin, adi dipçək bitkilərini nəmişliyi saxlamaq üçün. Bir də bu belə neytral quruntlarımız var, məsələn, misil keramziti, bitki əkmək üçün qəşəngdir bu. Məsələn, belə də var, kvars da var, sonra belə qara kvars da var, qara rəqli olur məsələn. Bunlar adi belə daşın balacasıdır da. Bəli, bəli, kvarsdır. Məsələn, qum kimi olan da var. Həm bitkiyə, həm tam deyək belə. Hə, də neytraldır da. Yəni bu nədir? Bəs bu da elə bir şey odur da. Onu da doldurub qoydum burada. Dekorasiya çıxdı da hamısı. Yəni nə görsən burada 1 manat 50 qəpiyə. 1 manat 50 qəpiyə kilosudur. Arif, istəyən nömrəyə də deyə istəyənlər əlaqə saxlasın. 051 553 46 66 bizim nömrəmiz. 66. Hə, nə görürsən? Ünvan hardadır bir də? Ünvan Tarqovdur da, Paşa Bankın yanındadır. Xəqani Ticarət Mərkəzinə yaxın yerdə yerləşir. Sağ ol Arif, Allah köməyin olsun. Bunlar da hani balıqlar üçün, akvaryumlar üçün əlverişlidirlər. Şurada hamısı nə gördüsə 1 manat 50 qəpiyə. Bax bu daşları satanlar da Arif qardaşı ilə Ömər qardaş
Allah köməyiniz olsun. Bazar olsun qardaş. Sağ olun. Belə istəsən.